İnsan elə bir vəziyyətə düşə bilər ki, bu insandır, bura dünyadır. İnsan elə bir çətinliyə düşə bilər ki, ona heç kim kömək edə bilməz. Həqiqətən də elə olur. Heç kim kömək edə bilmir. Kömək etmək imkanı olanlar kömək etmir. Yanında olanların da bəzən sənə kömək etmək gücü olmur, amma hamı sadəcə kənardan səni izləyir. Sadəcə səni izləyir ki, görək nə olur, bu mübarizənin axırında bu öləcək ya qalacaq. Çünki artıq əllərindən heç nə gəlmir. Başa düşdünüz? Yəni ona görə mən həmişə deyirəm ki, yəni özünüzü tək fikirləşin. Yəni heç kimə arxalanmayın. Ay ata, ay ana, ay bacı, ay qardaş, ay qohum. Kənara qoyun. Yəni insan güvəndiyi yerlər olanda necə gəldi yaşaya bilir, sonra ağır nəticələrini görür. Yəni ağır nəticələr görməmək üçün həmişə düşünün ki, mən təkəm. Təkəm mən. Mən yəni hər şeyin öhdəsindən özüm gəlmək məcburiyyətindəyəm. İnanın mənə ondan sonra qərarlarda ona uyğun verəcəksiniz ki, mən bunu belə eləməyim, belə eləyim, birdən belə olar, sonra mənə kim kömək edəcək, başa düşdün? Amma düşünəndə ki, hə belə olsa, hə də məsələn, valideynlərim kömək eləyər, nə bilim qardaşım kömək eləyər, nə bilim qohumlar kömək eləyər, ay dostum kömək eləyər. Bir ümid yeri olanda ya da nə bilim Allah kömək eləyər. Bir ümid yeri olanda insanın o başlayır koşulana qərarlar verməyə. O da ağır nəticələrlə qayıdır insana. Amma sən düşünsən ki, mənim heç kimim yoxdur və mən yanlış qərar versəm, bunun ağrısını acısını da özüm çəkəcəm. Və üstünə gəl, bunu özüm həll etmək məcburiyyətində qalacam. Yəni ona görə indidən çox dərin düşünün və çox doğru qərar verim ki, yəni ən azından başıma gələcək şeyi, yəni minimallaşdırım da, başa düşdün, böyük olsa altında qalmayım. Bax onda insan həyatının nəbzini onda tuta bilir. Yoxsa kimlərəsə güvənib, kimlərəsə arxayınlaşıb insan qərar verəndə, iş görəndə elə çaxılır betona ki, başa düşdün? Yenə deyirəm, yəni insanların baxışı fərqlidir dünyaya, insanlar fərqli baxır hər şeyə. Hamı eyni cür düşünmür. Yəni bu sənin valideynin də olsa, nə bilim, dostun, qohum, hamı fərqli baxır məsələyə. Başa düşdün? Heçə belə düşmüsən quyunun dibinə, məsələn deyək də. Quyunun dibində sənə lazımdır ki, kimsə kəndir atsın, sən o kəndir vasitəsilə qalxasan yuxarı, hədəmi? Sənə əsas lazım olan kəndirdir də. Amma görürsən ki, sənə kəndir atan yoxdur. Sənə yemək atırlar, su atırlar, ölməyəsən deyə. Amma kəndiri atan yoxdur. Halbuki o kəndiri sənə atsalar, sən o kəndirdən yapışıb özün yuxarı qalxsan, o yeməyi də, suyu da özün əldə edə biləcəksən. Amma o kəndiri sənə atan olmur.